Salam, hər vaxtınız xeyir. Efirdə Sevinc Eminzadədir və siz Gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi həmçinin izləyə bilərsiniz. CBC FM Azərbaycan yazıb Facebook-da və ya YouTube-da axtarışa vermək lazımdır. Bizi canlı olaraq da izləyə bilərsiniz. Artıq daha sonra yazı variantında izləyib dinləyə bilərsiniz. Bugün biz Qarabağın turizm potensialından danışacağıq. Qonağımız isə Elgün Cavadovdur. Salam Elgün müəllim. Elgün müəllim Dövlət Turizm Agentliyinin şöbə müdiridir və Qarabağ haqqında məlumatları bizə çatdıracaq. Elgün müəllim, məsələn, mənim yaşımda olan adamlar arasılar ki, Qarabağı yalnız və yalnız belə deyək, işğaldan sonraki dövrünü xatırlayır. Yaşımla əlaqəli olaraq biz bilmirik ki, orada turizm olaraq hara getmək lazımdır? Turistik səfərlərimizi hara təşkil edək? Məsələn, məsləhətləşirik oranı görülmüş valideynlərimizlə və yaxud da ki, artıq işğaldan azad olunan torpaqlara gedən dostlarımızla. Bəs siz bir peşəkar kimi bizə hansı məsləhətləri görə bilərsiniz? Hara gedək indiki zamanda? İlk öncə onu bildirim ki, Dövlət Turizm Agentliyi tərəfindən hələ 2021-ci ildən itibarən Türkiyədən olan mütəxəssislərlə bir yerdə Qarabağın turizm resursları və potensialı araşdırması üzrə bir layihə icra olundu. Layihə müddətində Qarabağın əsas görməli yerləri, ümumiyyətlə turizm potensialı və gələcəkdə burada yaradıla biləcək turizm infrastrukturu, otellər, daxil zəyin mərkəzləri, sağlamlıq mərkəzləri ilə bağlı yerlər müəyyənləşdirildi və bundan bağlı adiyyatı dövlət strukturlarına həmin o xəritələr və yerlər kommunikasiya oldu. Yəni, burada məqsəd nə idi? Burada məqsəd elə sizin dediyiniz suallara öncədən cavab axtarmaq. Çünki bəli, orada hal-hazırda infrastruktur işləri gedir, yenidən qurma işləri gedir. Turizm isə daha çox strateji bir sahə kimi gələcəyə yönəlik bir istiqamətdir. Yəni, o infrastruktur, bazı alt infrastruktur qurulduğu müddətdə də eyni zamanda biz bilməliyik ki, hansı turizm növlərini inkişaf etdirəcəyi və hər alarda və bura nə qədər investisiya lazım olacaq, bura hansı turist bazarları üçün önəmlidir, azərbaycanlı yerli turistlər üçün hansı məsələləri önə çəkməliyik. Bu baxımdan ilkin araşdırmalarda bizim səfərlərimizdə də ən çox bizi, belə diqqətimizi cəlb edən ondan ibarət oldu ki, Qarabağda ümumiyyətlə bir region olaraq Azərbaycanın bütün regionlarında olan turizm növlərinin hamısı bir regionda cəmləşə bilir. Yəni, burada biz müalicə turizm imkanlarından, sağlamlıq turizm imkanlarından, daha sonra mədəni turizm, təbiət turizmi istənilən növündən biz Qarabağda danışa bilirik. Çünki Azərbaycanda ayrı-ayrı bölgələrdə bunlar önə çıxırsa, Qarabağda demək bir ərazidə hamısı önə çıxa bilir. Və bunun üzərindən konkret olaraq konseptual layihələr hazırlanıb, təqdim olunub. Bilirsiniz ki, məsələn, Tux kəndi çox yaxınlarda Cənab Prezident tərəfindən dövlət qoruğu elan olundu. Yəni, onun konsepsiyası əsasında deməli, mədəni turizmin inkişaf etdirilməsi, kənd üzəri və kənd ətrafında mədəni turizmin inkişaf etdirilməsi imkanı var. Bu deməkdir ki, zəfər yolu ilə ki, biz onu turizm marşrutu adlandırırıq, turizm dəhlizədə zəfər yolu. Həmin yolla Şuşaya səfər edən insanlar artıq yalnız birbaşa Şuşaya yox, eyni zamanda o yolun üstündə Tux kəndinə və ətraf kəndlərə, eyni zamanda Azıq kəndinə getmək imkanı olacaq. Gələcəkdə bu qoruq ərazisində belə deyim də, müəyyən informasiya məntəqələri, əlavə yaşa obyektləri və digər obyektlər tikiləcək. Bu imkan verəcək ki, artıq bir turizm klasteri yanaşması ilə Şuşa və ətrafında insanlar üçün vaxtını səmərəli keçirmək yerləri olsun. Eyni zamanda biz danışa bilərik deməli Kəlbəcər istiqamətindən, agentlik tərəfindən deməli Kəlbəcər rayonunda 5 ərazidə turizm və rekreasiya zonalarının yerləri müəyyənləşdirilib. Burada deməli isti su hamı bilir ki, yəni müalicəvi əhəmiyyətli və Sovet zamanında yaradılmış bir kurort ərazisi olur. Amma yalnız isti su ilə kifayətlənməməliyik bu baxımdan ki, ərazidə bir çox təbii müalicəvi su yataqları mövcuddur. Həm termal, həm mineral.
Yəni müalicəvi turizmədə böyük bir üstünlük veriləcək. Bəli, bu əsas resurs olaraq bunu istifadə olunur və eyni zamanda gələcəkdə bu imkan verəcək ki, biz sağlamlıq turizmə, yəni müalicəvi turizmlə ətrafdakı Kəlbəcərin daxilizək imkanlarını birləşdirək. Yəni müalicəvi bir otel ətrafında daxilizək mərkəzlərini yaratmaq imkanları bu gün müzakirə olunur. Bu da insanların üçün yəni qış turizmi, həm də ki yayda dağ turizmi üçün yəni gələcəyə yönəlik bir turizm istiqamətini müəyyənləşdirir. Mövsüm baxımından bir sual verim sizə. Bax, siz istər qış turizmini qeyd etdiniz, istər yay turizmini qeyd etdiniz. İstənilən mövsümdə mi biz Qarabağın turizm potensialını araşdırırıq? Yəni istənilən mövsümdə mi biz orada turist gözləyirik? Çünki yəni belə deyək, turizm yönümlü ölkələrdən tutalım ki, İtaliyanı deyək, onun belə mövsümü var. Bəli. Bəzi aylar var ki, orada ümumiyyətlə məsləhət görülmür ora getmək. Qarabağda necə? Qarabağ iqtisadi zonasında mümkün olacaqmı ki, hər mövsüm istənilən anda biz turist cəlb edə bilək? Bilirsiniz, turist cəlb etmək özü özlüyündə ayrıca bir belə deyim də bir sahədir. O baxımdan ki, bunun əsasında viza siyasətindən tutmuş, deməli marketinq fəaliyyətlərinə kimi hamısı dayanır. Hələ infrastruktur sözsüz ki, əvvəlcədən infrastruktur qurulmalıdır. Yəni bunları kənara qoymaqla, resurs baxımından və potensial baxımından dəyərləndirsək, ümumiyyətlə yəni qeyd etdiyim kimi, Qarabağın müxtəlif yerlərində daxilizək imkanları olması turizm üçün o göstərir ki, yəni qış mövsümündə məsələn biz qar ölçmə işləri aparanda Kəlbəcərdə başa düşdük ki, yəni Azərbaycanın heç bir yerində Kəlbəcər qədər uzun müddətli qarın qalınması yoxdur. Yəni bu deməkdir ki, Kəlbəcərdə yaradılacaq hər hansı bir daxilizək mərkəzi üçün investor üçün daha ucuz başa gələcək, çünki onlar əlavə süni qar aparatlarına məsələn üçün istifadə etməyə ehtiyac olmayacaq. Yəni bu mövsümün uzun olduğunu göstərir Qarabağda. Yəni bu deməkdir ki, qışda Kəlbəcər, Laçın istiqamətində dağ turizmi, eyni zamanda sağlamlıq turizminin əsas önəmli cəhəti odur ki, bu il boyu davam edən bir turizmdir. Çünki onun belə deyim də müştəriləri deyək də turistlər ilin hər hansı vaxtında o müalicəni almaq üçün belə deyim də turist obyektinə yaxınlaşırlar. Bu demək ki, il boyu üçün sağlamlıq turizmi dövlətlər artıq ona yönəlir. Amma ümumilikdə götürəndə əlbəttə ki, yerli şəraitdə dünya o iqtisadiyyatının formalaşmış bir belə deyim də bir hərəkət trayektoriyası var turizmdən bağlı. Bu yay aylarıdır. Yəni biz ən çox əlbəttə ki, Qarabağda turist yay aylarında gözləyirik. Mövsümlüyün azaldılması, yəni mövsümdə belə deyim də asılılığın azaldılması üçün də daha çox sağlamlıq turizmini və dağ turizmini, qış turizmini önə çəkməyi planlaşdırırıq ki, bu da ümumilikdə il boyu turistlərin payının il boyu yayılmasına imkan verəcək. Bəs daxildən mənə elə gəlir ki, turist cəlb etmək, daxili turizmi ora yönləndirmək çox daha rahat olacaq. Çünki insanların özünün də kifayət qədər böyük bir marağı var. İstər müalicəvi turizmə, istər dağ turizminə, hər kəs gedib oranı görmək istəyir. Bəs xaricdən turizm cəlb etmək üçün hansı addımlar atılır? Xaricdən turist cəlb etmək üçün bilirik ki, hal-hazırda ümumiyyətlə ərazi məhdud, belə deyim də, əraziyə giriş məhduddur. Bu baxımdan gələcək planlardan. Gələcək planlardan danışaq. Hə, yəni ona görə bu gün üçün bizim marketinq siyasətimiz daha çox ümumi regionun tanıdılması istiqamətindədir. Yəni artıq dəyişən bir reallıq var. O reallığı qəbul edirik. Dünənə kimi biz müxtəlif beynəlxalq sərgilərdə təxribat xarakterli Ermənistanın deyək ki, regionun tanıtmasını görə bilirdik şirkətlər vasitəsilə. Artıq onlar aradan qalxıb. Eyni zamanda biz artıq regionun əsl belə deyim də sahibləri kimi artıq regionu tanıtmaya başlamışıq. Bu da imkan verir ki, ilkin mərhələdə regionun tanıdılması, amma əsas hədəflər 2040-cı ilə qədər belə ümumi infrastrukturun qurulması ilə bərabər yaxın qonşu ölkələrdən ilk öncə sözsüz ki, turistlərin cəlb edilməsi planlaşdırılır və marketinq siyasəti buna uyğunlaşdırılır. Gələcəkdə də məhz hədəf əsaslı. Yəni bizim bugün hədəf bazarlarımız var. Onlar yaxın şərq, qonşu ölkələr, deməli Çin kimi ölkələrdir, Hindistan, Pakistan kimi ölkələrdir və bu ölkələr üçün maraq yarada biləcək turizm məhsullarını formalaşdırmaq
planlaşdırılır. Yəni bu məhsullar olduğu müddətdə həmin turizm şirkətləri vasitəsilə insanların cəlb edilməsi mümkün olacaq. Məhsullar deyərkən, məsələn, anlaşılandı ki, müalicəvi turizmlə söhbət gedir ki, gedirsə əgər, biz nəzərdə tutmuşuq elə hansısa elə adicə isti sunun. Bəli. Yəni misal gətirək də və yaxud dağ turizmindən söhbət gedirsə anlaşılandı. Digər məhsullar nədir? Yəni hansı rıçaqlardan istifadə eləyib belə deyək 2040-cı ilə qədər turist cəlb eləməyi düşünürsüz? Baxın, ümumiyyətlə bax deməli bəzi ölkələr üçün, məsələn deyək ki, Türkiyə bazarı üçün ümumiyyətlə Qarabağ mövzusu çox həssas bir mövzudur. Yəni bunun bir eyni zamanda yerli bazarı çıxmaq şərtilə deyirəm. Yəni bunun bir müəyyən bir tarixi aspekti var. Bu baxımdan biz düşünürük ki, həm də müharibənin eyni zamanda əməliyyatları yaxından izləyən bir xarici bazarlarda kütlə var. Onlar üçün biz düşünürük ki, gələcəkdə sözsüz ki, burada yaradılacaq o muzeylər, zəfər muzeyləri və ümumiyyətlə işğal muzeyləri. Bunlar çox maraqlı olacaq. Yəni turizm məhsulları formalaşdırılan zaman bu elementlər ora əlavə olunacaq. Məhz bu bazarlar üçün. Avropa bazarı üçün artıq yeni bir dağ piyada marşlarının yaradılması planlaşdırılır ki, bu ərazidə onlar üçün daha çox mədəni turizm və eyni zamanda qastronomiya turizmi. Bugün Qarabağda müəyyən artıq qastronomiya elementlərinin üzərində araşdırmalar aparılır və eyni zamanda onların təqdimatı prosesi keçirilir. Uzun illər, məsəl üçün, Azərbaycanın yalnız Tuğ və ətrafında yetişən xindoğunun, üzüm sortunun, növünün artıq biz istehsalına başlamışıq. Bu, o deməkdir ki, Avropa turistlər üçün yeni bir yenilikdir. Yəni, bu tip kiçik məhsulları birləşdirməklə ümumilikdə bir ərazi üzrə turizm məhsulları satış mexanizmi formalaşdırmaq mümkündür. Amma ümumilikdə götürəndə hər bazarın özü xüsusiyyəti var, hər bazarın özünün, hər ölkənin, turistlərinin özünün maraq dairəsi var və o maraq dairəsi çərçivəsində konkret olaraq deməli o turizm məhsulları yaradılacaq. Bəs indi, məsələn, indi bölgəyə səfər etmək istəyən adamlar, yəni bu ərəfədə onlar hansı turizm məkanlarına gedə bilərlər? Çünki getmək istəyirik biz çox yerə, amma hara gedə bilərlər, nə görə bilərlər? Təkcə Şuşadırmı? Şuşanın özündə hansı maraqlı yerlər var? Yəni bilirsiniz ki, deməli ümumiyyətlə müntəzəm deməli marşrutlar artıq illərdə fəaliyyətdədir, bir neçə ildir fəaliyyətdədir daha doğrusu. Bu Ağdam, Füzuli, Şuşa istiqamətində, indi səhv etməmsə Zəngilan istiqamətində mövcuddur. Yəni burada sözsüz bunu biz agentlik olaraq turistik bir səfər hesab eləmirik. Yəni turist səfəri deyil, bu müntəzəm marşrutun müəyyən məqsədlər üçün açılmış səfərdir. Aynı zamanda müəyyən ərazilərin ekskursiya məntiqi ilə istifadə etmək mümkündür. Amma deməli bu il ilk dəfə olaraq yəni Şuşaya konkret olaraq turizm səfərləri təşkil olunmağa başladı agentliyin təşkilatçılığı ilə. Artıq istənilən vətəndaş, Azərbaycan Respublikası vətəndaşı, 18 yaşdan yuxarı istənilən Azərbaycan Respublikası vətəndaşı tur belə deyim də tur paketi götürməklə Şuşaya səfər edə bilər. Gələcəkdə bu səfərin ümumi aurasının, ümumi əhatə dairəsinin genişləndirilməsi nəzərdə tutulur. Yəni ora Tuğ, Azıq, deyək ki, Zəfər yolunda müəyyən elementlər əlavə oluna bilər. Yəni, bu deməkdir ki, bəli, bu günləri biz ancaq Şuşanı görə bilərik, turist olaraq. Yəni, gecələnmə, gedib qalın baxılan bir yerdə Şuşanı görə bilərik. Yəni, Şuşada olan abidələr hamımıza məlum. Hansı abidələri görə bilərik? Yəni, tur tərkibində əsasən düz bəzi deməli, mədəni abidələrimizdə müəyyən təmir işləri gedir, bəziləri yekunlaşdırılıb. Amma ümumilikdə baxanda orada bir tur var. Tur, deməli, orada deməli Vaqif məqbərəsindən başlamaqla ümumiyyətlə deməli yuxarı Göfərağa, aşağı Göfərağa məscidləri, ümumiyyətlə Şuşanın məscidləri və eyni zamanda ev muzeylərini əhatə edir. Yəni ümumi bir mədəni turizm belə deyim. Cıdır düzündə görə bilərlər. Bəli, bəli, Cıdır düzündə gəzilir. Yəni özümüz bilirik ki, Şuşa yəni çox böyük ərazisi yoxdur. Şuşanın ərazisi kompaktdır və o kompakt ərazidə biz hər şeyi çox rahatlıqla piyada gəzməklə tək-tək görə bilirik. O baxımdan Şuşa çox önəmlidir. Çünki
bir ərazidə mədəni elementlər o qədər çoxdur ki, biz onların hamısını çalışırıq ki, bir tur paketdə, bir turda onları deməli etva edək. Amma gələcəkdə bu zəfər yolu istiqamətində bu tur üzərindən əlavə elementlər salmaq, əlavə eləmək düşünülür. Bu da sözsüz ki, paralel infrastruktur işlərindən əsasdır. Mən belə başa düşdüm ki, fərqli-fərqli istiqamətlər olacaq. Çünki eyni tur çərçivəsində həm sizin dediyiniz o yeni məqamlara nəzər yetirmək, həm Şuşanı gəzmək, bəli, həm də belə deyə də 2040-cı ilə qədər böyük ehtimalla Ağdamda gəzmək mümkün olacaq. Sözsüz, onlar yaxın gələcəkdir. Hə, yəni 2040-cı strateji yanaşmalıdır. Fərqli turlar olacaq belə başa düşürəm ki. Bəli, sözsüz. Bugün artıq Laçın şəhəri belə deyim də tam hazır bir vəziyyətdədir. Yəni nəyə görə Laçın şəhərinə səfər olmasın, turistik səfər olmasın, ola bilər. Sözsüz ki, bu aslında orada otel infrastrukturundan, çünki gecələmə nəzərdə tutulur. Laçın kifayət qədər belə deyim də Bakıdan, indi əsas Bakını götürürük, çünki bizim turistlərin əksəriyyəti Bakıdandır, regiona gedən. Məsələn, Bakıdan kifayət qədər uzaqdır, yəni gedib gəlmək biraz çətindir. Amma orada qalmaq üçün imkanlar yaradıldıqdan sonra, yəni Laçın şəhəri də hazır bir turist destinasiyasıdır. İndi gəlin açıq danışaq ki, turizm agentlikləri var, belə deyək də, şəxsi turizm agentlikləri, şirkətləri, bəli. Onlarla necə işləyirsiniz mi, məhz bu Qarabağ istiqamətində? Yəni, Şuşa, belə deyim də, turunun təşkilatçısı turizm şirkətidir. Hı-hı. Yəni, dövlət turizm agentliyi deyil. Agentlik sadəcə müsabiqə keçirməklə, yəni tələblərin və gedən prosesin ümumi nəzarətini aparır. Amma bunun təşkilatçılığı da tur operator tərəfindəndir. Onun turların satışı da turizm şirkətləri tərəfindən. Bu tamamilə turizm şirkətləri tərəfindən rolundan bir belə deyim də turdur. Gələcəkdə də yəqin ki gələcəkdə də eyni çünki biz dövlət olaraq yəni bu turizm şirkətlərinin əsas funksiyasıdır bu tur şirkətləri turları formalaşdırmaq, satmaq. Biz sadəcə olaraq mövcud şəraiti nəzərə alaraq yəni ki başa düşürük ki orada xüsusi bir belə deyim rejim tətbiq olunur. O rejimi nəzərə alaraq müəyyən belə deyim asanlaşdırıcı addımlar atırıq. Təşəkkür edirəm İlgün müəllim. Çox sağ olun ki bizə vaxt ayırdınız. Sağ olun. Mən sizə qeyd eləmək istəyirəm ki, bizim qonağımız Elgün Cavadov idi, Dövlət Turizm Agentliyinin şöbə müdiri. Biz Qarabağda turizm potensialını müzakirə etdik. Siz isə bizi dinləməyə, eləcə də izləməyə davam edin. Sağ olun, salamat qalın.